Orta məktəblərdə şagirdlər tərəfindən mobil telefonların istifadəsi qadağan edilməlidir. Bu təklif və Milli Məclisin bu gün keçirilən plenar iclasında deputat Azər Badamov çıxış edib. O qeyd edib ki, sinif otağında hər hansı bir şagirdin mobil telefona zəng gəlməsi ümumi dərs prosesini pozur. Azər Badamov təklif edib ki, təhsil haqqında qanuna telefonların sinif otağına girişi qadağan edən bir maddə əlavə edilsin.